Bildiyimiz kimi Respublikamızın bütün bölgelerinden könüllü katılan əsgərlərimiz artık təhris olunub, evlerine, öz valideynlerinin, öz dolmalarının yanına gəliblər. Ve bugün de biz Bakının Türkan qəsəbəsində İlqar Əmigilin evinde kardeşimiz, əzizimiz, dostumuz Vüsalın hərbi xidmətdən təhris olması ilə əlaqədar yaxın dostlarımızla, kardeşlerimizle Səxavət, Asim, Seyid Mürsəl və kamera arxasında əyləşən Mahir qardaşımızla birlikdə biz Vüsal qardaşımızın görüşünə, ziyarətinə gəlmişik. İlk öncə şəhid ailələri və şəhidlərimizin ruhu qarşısında və sonra sizin kimi cəsur, qəhrəman övladlar yetişdirən atalar qarşısında, analarımız qarşısında baş əyirik.